Azərbaycan milli valyutası manatın yaranmasından 21 il ötür. 1992-ci il avqustunun 5-də dövriyyə buraxılan ilk əskinaslar indi kolleksiyalarda yaşayır. Həmin ilin avqustunun 15-də ilk dəfə 1, 10 və 250 manatlıq noyabrda 5, 10, 20 və 50 qəpiklər və 100, 500, 1000 manatlıq dekabr ayında isə 5 manatlıq əskinas dövriyyəyə buraxıldı. 1994-cü ildə 10.000 manatlıq, 1995-ci ildə isə 50.000 manatlıq əskinaslar yarandı. 1994-cü ilin yanvarın 1-dən manat ölkədə yeganə ödəniş vasitəsi elan olundu və Sovet rublu dövriyyədən çıxarıldı. 2001-ci ildə 1000 manatlıq əskinasın dizaynı yeniləndi. Azərbaycan Prezidenti tərəfindən 7 fevral 2005-ci il tarixində Azərbaycan Respublikasında pul nişanlarının nominal dəyərinin və qiymətlər miqyasının dəyişdirilməsi haqqında imzalanan fərmana uyğun olaraq 2006-cı il yanvarın 1-dən etibarən yeni nəsil pul nişanları dövriyyəyə buraxıldı. Azərbaycanın yeni nəsil əskinas və sikkələrin dizaynları vahid konsepsiya əsasında hazırlanıb. Yeni pulların dizayn mövzusu müstəqil Azərbaycan müəyyən edildi. Hazırda istifadə etdiyimiz 1 və 5 manatlıq əskinaslar yazı və ədəbiyyat mövzusuna həsr olunub. 10 manat tarix mövzusuna, 20 manat isə Qarabağ mövzusuna həsr olunub. 50 manatlıq əskinasa nəzər yetirdikdə onun təhsil və gələcək mövzusuna həsr olunduğunu aydın görmək olur. İqtisadiyyat və inkişaf mövzusu isə 100 manatlıq əskinasın üzərində əks olunub. Elə qəpiklərin də dizaynı əskinasların dizayn mövzularına uyğun hazırlanıb. Belə ki 1 qəpik mədəniyyət, 3 qəpik yazı və ədəbiyyat, 5 qəpik tarix, 10 qəpik Qarabağ, 20 qəpik təhsil və gələcək, 50 qəpik iqtisadiyyat və inkişaf mövzusuna həsr olunub. Hazırda Cənubi Qafqazın ən qiymətli valyutası sayılan Azərbaycan manatının AZN nişanı da var. Avstriyalı valyuta dizayneri Robert Kalina tərəfindən hazırlanan manatın nişanını hazırda Azərbaycanda hazırlanan reklam mətnlərində görmək mümkündür. Sevinç İskəndərova, Nail Babayev, Azərtac.